başladık. Bugündən bu saatdan laf elə bu andan etibarən efirimizə start verdik. Sabahınız xeyir olsun. Mədəniyyat aləminin ən son yenilikləri, bir-birinə maraqlı reportajlar, rubrikalar, zövq oxşayan musiqilər və daha nələr-nələr. O harada olsa gələr, o heç vaxt gecikmir axı. Nə baş verir görəsən? Müsaləm, birinci qonağımız kimdir? Hoş gördünüz həmkarım. Sabahın xeyir olsun bir daha. Çox qəşəng görünürsən. Təşəkkür edirəm. Sən də bayram mübarək. Çox sağ ol. Vaxtı başlayırıq. Elədir, bizim yaradıcı heyətimiz həqiqətən sən söylədiyin kimi çox böyükdür və geniş tərkiblidir. Olur ki, müəyyən səbəblər ucbatından bir müddətlik səhər çağından ayrılanlar da var, amma onların ürəyi bizimlə birlikdə dönür. Biz hər zaman sizi xatırlayırıq, əziz dostlar və həmkarlar, heç vaxt əmin olun sizi unutmayıq. Və bir müddət bizimlə birlikdə çalışan, bayaq gördünüz, o zolaqlı oğlan var idi, Ramil Qoca bizim operatorumuz. Səhər çağı üçün məxsusi olaraq bu hədiyəni hazır edib və təqdim etdi səhər tezdən. Əl işidir. Təşəkkür edirik. Təşəkkür edirik diqqətin üçün və bu deməkdir ki, həqiqətən də burada çalışan hər bir həmkarımızın ürəyi məhz səhər çağı ilə bizim tamaşaçılarımızla birgə döyünür ki, bax, nəticədə bu cür gözəl bir iş ərsəyə gətirib. Bəli, biz minnətdarıq və düşünürük ki, desək ki, bayram bayrama qarışıb, yəqin ki, doğru alınır. Bəli, mart ayı bizim üçün xüsusi önəm daşıyır, çünki Novruz bizim ən sevdiyimiz bayramda, onunla birgə biz də öz 2 yaşımızı qeyd edirik. Uğurlarımız bol olsun deyirik, biz hər zaman böyük həvəslə sizin üçün çalışacaq, maraqlı proqramlar ərsəyə gətirəcək ki, sizin də səhəriniz xoş və xeyirli açılsın.